2 il bundan qabaq bugün Elxana tarixinin şərksiz çempionu, qızıl medalın sahibi Aydın Xırdalanlı dünyadan köçdü. Hamımız Aydın Xırdalanlı fanat olmuşuq. Ən yaşlı balacasından tutmuş, ən yaşlı Elxana deyənə qədər. Aydın Xırdalanlı hər kəsin sevgisini qazana bilən tək-tük adamlardan, sənətkarlardan olub. Hətta Elxananı bəyənməyən insanlar belə ona qəribə bir simpatiya, hörmət duyublar. Mən axırıncı dəfə Aydını burada görmüşəm. 2019-cu ilin yanvarın 21-i Yasamal Qismət Şadlıq Sarayı dəqiq yadımdadır. Aydın Xırdalanlı burada biraz özünü narahat hiss edirdi. Ciğerler ağlayırdı ve böyle bir kafe tutmuştu. Bu ağlılara açan getirse geçir. Neyse tez bırak ciğerim əsrədim. Neyse tez bırak ciğerim əsrədim. Əsri çempionudur Aydın dayı. Sənətdən bəxtə mənim xəstədir. Özü üçün tutmuşdu bu qafiyəni. Məni bırax gedim, ciyərim xəstədir. Getmək istəyirdi. Bəy ondan xahiş elədi ki, bir qafiyə dedinən. Və o belə bir qafiyə tutdu. Məhz bu qafiyədən 3 ay sonra dünyasını dəyişdi Aydın Xırdalanlı. Aydın Xırdalanlı xiridarların yadında həm də Eftab Şovları ilə qalıb və ən əsas da bu bəndlə yadda qalıb. Laçın, Ağdam, Şuşa işğal olunubdur beləcə. Mavi ekranda xəbərlərdə də baxdım o gecə. Sabah olacaq Şuşada istilik 15 dərəcə. Arsız arsız havası haqda da elan veririk. Arsız arsız havası haqda da elan veririk. Deyib ki, artıq Aydın yoxdur, amma Şuşa var, Laçın da var, Ağdam da var. Mənə çox hələ də, yəni ömrümün axırına kimi maraqlı qalacaq ki, görəsən Aydın bu günləri görsəydi, ona necə şərh verərdi, nə yazardı bu səfər, yeni bir əl yazması nə olardı? Çünki Aydının çox yaxşı poetik yanaşması var idi, həm də belə həssas məsələlərdə. Nəzərə alsaq ki, Qarabağ haqqında çox meyxanalar, çox şeirlər deyilib meyxana camiyəsinin içində. 2001-ci ildə Aydının dediyi F tapşırığı dillər əzbəri idi. Bu, siz indi gördünüz. Heyf, çox təəssüf ki, Aydın bu günləri görmədi və biz heç vaxt bilə bilməyəcəyik ki, o necə bir şərh verə bilərdi bugünkü günlərə. Aydının həyatdan köçməyi mənim arzularımdan birinin ürəyimdə qalmasına səbəb oldu. Çünki mən istəyirdim mənim toyumda Aydın Xırdalanlı olsun, çıxış eləsin. Amma təəssüf ki, hələ bu qismət olmadı, çünki mən hələ subayam və Aydın da həyatda yoxdur. Amma Aydına çox böyük bir təşəkkür düşür. Özündən sonra belə bir nəsil yetişdirdiyi üçün meyxanada. Aydın meyxananın tərkibində əruzun sistematikləşdirilməsində bir başa rol oynayan ən birinci şəxslərdən biridir. Bəlkə də ən birincisidir. Aydın Xırdalanın danılmaz əziyyəti var. Yəni onun varlığı belə meyxananın inkişafına qulluq eləyib. Təəssüf, mənim Aydın Xırdalanlı ilə tanışdığım demək olar ki, qiyabı olub. Bir neçə dəfə sadəcə həm söhbət olmaq şansım olub toydan toya və bir neçə yerdə. Amma mənim Aydına heyranlığım o vaxt olub, indi də var, bundan sonra da olacaq. Ümid edirəm ki, Aydın Xırdalanlının adı, onun yazdıqları, onun dediyi, bədahətən dediyi sözlər ondan sonra da yaşayacaq, dildən dilə keçəcək. Allah rəhmət eləsin Aydına. Bir də ümid edirəm ki, Meyxana yenə də Aydın keyfiyyətində şəxslər, sənətkarlar yetişdirəcək. Allah rəhmət eləsin. İstanbul'a çox gəlmə hədə qorxu yağışla. Məndən xəbər al, görməcə insanlara düşdü. Ondan da betər altı ki hicranlara düşdüm.